Salam dostlar, hamınızı Asbaxşının növbəti buraxılışında xoş gördük. Bu günləri mən sizə Gözəl və Bədheybət filmi barədə məlumat verəcəm. Eyni zamanda filmlə əlaqəli bəzi faktları səsləndirəcəm. İlk olaraq onu qeyd edeyim ki, bu filmin baş rollarından birinin ifaçısı Harry Potter filmində Hermione Granger rolunu ifa edən Emma Watson'dır. Filmin sloganı "Siz bizim qonağımızsınız." Büdcəsi isə 160 milyon dollar təşkil edir. Bu filmdə qəzəblənmiş sehirbaz şahzadə adamı qəddar, özünə vurğun və çobud olduğuna görə bədheybətə döndərir. Şahzadə isə özünü və qulluqçularını bu bəladan xilas etmək üçün xeyirxah olmalı, sevməyi və sevilməyi öyrənməlidir. Və bütün bunlar sehirbazın verdiyi qızıl gülün son ləçəyi düşənə dək baş verməlidir. Uzaq bir kənddə isə Bel adında qız yaşayır. Bir gün onun atası Morris yarmarkaya gedir. Lakin yolunu azaraq ofsunlanmış qalaya düşür və bədheybətin əsirinə çevrilir. Bel isə atasına köməyə tələsir. Qeyd edim ki, filmi 16 martdan ölkəmizin kinoteatrlarında izləyə bilərsiniz. İndi isə keçək film haqqında hazırladığım bəzi faktlara. Filmin çəkilişləri 27 avqust 2015-ci ildə başa çatıb. Yəni filmin təqdimatından 18 ay əvvəl. The Walt Disney Company-nin yaydığı məlumata görə, filmin ilk teaser treyleri yayımlandığı ilk 24 saat ərzində 91,8 milyon dəfə izlənmişdir. Bu göstəricisinə görə film 88 milyonluq izləməsi olan Ulduz Müharibələri 7-ci epizod, Gücün Oyanışı və 61 milyon dəfə izlənən Kapitan Amerika qarşı durma filmini geridə qoyub. Filmin dekorasiyası üçün 1500 qızıl güldən istifadə edilib. Bədheybətin 1115 kvadrat metrlik bal zalı süni mərmərdən hazırlanıb. Onun dizaynı isə Almaniyanın Braunan in Rohr abbatlığında yerləşən Benedikt Manastırının tavanındakı naxışlara əsaslanır. Film hazırlanan zaman 8700 şamdan istifadə edilmişdir. Bu isə 2,65 km mum deməkdir. Bədheybətin qalasını əhatə edən diri ağac və çollardan ibarət ofsunlu meşənin, həmsinin buzlu göl və filmin çəkiliş meydançasını bəzəyən 20 min buz dənəciklərinin hazırlanmasından ötürü 15 həftədən çox vaxt sərf olunmuşdur. Filmin qəhrəmanı Belin geyindiyi sarı bal paltarının hazırlanmasına 12 min saatdan çox vaxt sərf olunub. Bundan başqa, kostyum üzrə rəssamlar bu paltarın hazırlanmasına 55 metr yüngül arqanza, 914 metr sap və 2160 Swarovski kristalı sərf ediblər. Görün, adamlar bir filmi ərsəyə gətirməkdən ötürü nələr edirlər. Bugünlük bu qədər. Əgər videomuzu bəyəndinizsə, onu like etməyi, eyni zamanda dostlarınızla paylaşmağı da yaddan çıxarmayın. Kanalıma yeni işlədiyim videolardan vaxtında xəbərdar olmaq istəyirsinizsə, o zaman sizə kanalıma abunə olmağı təklif edirəm. Özünüzə yaxşı baxın. Hələlik!